Salam dostlar. Bu videoda sizə çizin maşın ola biləcəyiniz, ya da belə normal maşın ola biləcəyiniz proqram göstərəcəm. Proqramı yükləmək üçün birinci Play Marketə daxil olmalısınız. Birinci girin Play Marketə. Bura mən yazdığımı yazın. CPM Cars. Yazın bunu bura. Sonra axtarın. Bura birinci çıxan proqramdır elə. Bunun şücli, mən yükləmişəm bir də videoda işlənməyimdi, yükləmişdim. İndi göstərməyəcəklər amma videoya başlamadan əvvəl qabaq videonu bəyənməyi, kanala abunə olmağı Yorumlarda da yazmağı unutmayın. Proqram işləndikdən sonra cin proqrama indi açsın. Açsandan sonra belə bir şey gələcək qabağınıza. Bunu qəbul eləyin. Proqramı işlətmək üçün qəbul etməlisiniz. Sadəcə bir dəfə bir dənə hesab açın. Mən indi elə-belə bir hesab açım. Proqlar sizə bu link göndərəcək. Hesabımın görünməsini də bu linklaşdıracağam. Hesab açma asan şeydir, o özünüz ata bilərsiniz. Mən bir az tez açdım hesab. Sağsav açdım indi bu launch siz, sizdə bu launchu öyrənəcəklər hesabım görünməsin deyə. Hesab açandan sonra beləncə ekran gələcək sizə Cars və bir də Pro Cars. Sizin maşınlar Pro Cars-dadır, normal maşınlar burdadır. Siz də hesabına maşın gəlməsə, məndə də gəlmir. O, Discord-dan video mesaj gəldi, görənlər video like atmağa, abunə olmağı unutmayın, Yusuf yazıb. O va mesajlar gəlir. Siz də ya bu videolarını eləməyi unutmayın. Discord-da Yusif, bir daha sakit. Siz də Discord qrupumuza qatla bilərsiniz. Bəyəncə mesajlar atdılar burdan. İndi göstərin başqasını eləmək lazımdır. E, siz cəlməsə, hə, də bəyəncə maşın gəlməsə, hə, gəlin burdan ayarlara girin. Bəli yazırlar, ey. Gözəl. Ha, ayarlara girin burdan server səsin. Amma hə, məndə indi server Türkiyədir. Gözdə yazırlar, deyənmürlər. Səhət yanırlar. Ha, burda indi server Türkiyədir. Siz gəlin burdan Ə, serverləri dəyişdirin. Ə, serverləri dəyişdirin, gözlə birlə göstərim. Gözlə birlə yazım yazmasındır. Ya biraz susturun 1 bir saatlıq buranı. Çünki video deymirəm. Amma yazdığılarına görə sağ olsunlar. Yəni yazdıqlar, şəabun olun. Siz də onların dediklərini eləyin ki, videolarla test edəcəksiz. Mən bax burdan gəlin serveri dəyişdirincə poza verdim. Yə, Azərbaycan. Tələ, ya Azərbaycan. Azərbaycanda maşın yox. Tələb proqramı işlədəndə deyə maşın olmayıb. Rusiyaya verdim. Yəni Rusiyada var. Hə, amma Rusiyada bot mesajı var. Yəni bunlar bot post yazanlar, botlar paylaşır. Sabah burdan gəlim globala verim görüm. Globalda da var. Hə, bir rəng globalda bot maşını var. Bunlar əslədən satılmır, bot maşınlardır. Hə, gözlə başqa nə göstərim isə, maşın satmağı da göstərim. Maşın satmaq üçün mən gəlim gör Azərbaycan serverinə. Azərbaycan siz də Azərbaycandasınızsa Azərbaycan serverinə gəlin. Əgər Türk, sizdə Türkiyə gedin, ingilis isə ingilsə, başqa bir ölkədirsə, ya rus isə russa, başqa ölkədirsə, qlobala keçin. Mən indi Azərbaycanı satıram. Maşının adını qoyum. Güya test, nə bilim 07 olsun ha. Hə. Eləbəyə yazıram da bunu. 07 olsun. Sonra maşın haqqında güya 2 təşəhhür var. Ha, hə, 1 təşəhhür var. Sonra burada pop Birincisi maşının adıdır, ikincisi maşın haqqında məlumatlar, üçüncüsü də maşın qiyməti. E, maşının qiymətini nəcə qoyum? Şəy qoyuram 42 min. 42 minə qoydum. Sonra Instagramumuzu yazmalısınız. Varsa yazın, yoxdursa yoxdur yazın. Mənim var indi Instagramım m.42.et. Təqib etməyi də unutmayın Instagramdan. WhatsApp nömrənizi də yaza bilərsiniz. Bura indi nömrəm çıxdı mənim burda. Oranı bağlaşdıracağam. A burda otel yazılıb. Yəni başqa nə hesabınız varsa, onu yaza bilərsiniz. Görə Discord hesabınız var, onu buraya yazın. Mən YouTube hesabımı yazım. Yo, YouTube M42. Abone olmağı unutmayın və like, videoya like atın. Sonra birdən maşının şəkillərini seçməlisiniz. Front yazılıb. Front yəni qabağı, maşın qabaq seçilib. E, burda back, yəni arxası. Front hesabı seçin, hesabına deyə şəkil seçin. Rusa bir də bura indi planlaşdıradım. Tut ki mənim qalereyamı görməyindir. Hə, açıldı. Güya mən burdan seçdim Rusu. Rusun qabağını yükləsin qoyub. Və front şəkli yükləyin, yəni maşının qabaq şəkli yüklənir. Yükləsin qoyub başlasın yükləməyə. İnternet zəifdir, bəlkə düşünə bilər. Buranı bəlkə videoda kəsərəm indi dəqiq. Hə, yükləndi. Sonra indi arxasının şəklini seçin. Arxa şəklini seçin. Arxa şəkildə budur. Bu da yüklənsin. Ərxa e, şəkildə yüklənəndə bu yüklənməyə qədər də videoya like atmağı, kanala abunə olmağı da unutmayın. Yorumlarda da bu proqram haqqında fikirlərinizi yazın. Bəyənirsiniz, bəyənmirsiniz, necə proqramdır, onlar yazın. Su so, şəkillər də yükləndi. Yüklənəndən sonra aşağıda send var. Sendə basın. Gördüyünüz kimi gəldi 07 M-in paylaşıb. Bunu da buradan silməyəcəm. Gəl baxarsınız siz. 97 yazmışam, o rus şəklini qoymuşam. Ya silərəm heç, çünki pis oldu be. Bə. Ha, va belə ensə paylaşdım burda. Gəl baxıb maşını da ala bilərsiz. Bu satılmır, bunu elə belə paylaşdım. Sonra indi sizə pro carsda olan maşınları göstərəm. Əsas burdadır maşınlar. Çizimli maşınlar, çizimli Hilali F90. Sonra bax bura girmək indi pulsuzdur. Sonradan aylıq 5 manat olacaq. Ya 5 manat ya da 1 manat. Hələ ki pulsuzdur, gəlin tez alın. Bax çizim adı var. indi girməyə göstərəm. Bunlarda Yusuf paylaşır. Bağıqçı Discord-dan yazaq. Atizim audio, sonra sizim hiləli F90. Bunu göstərəm sizə. Bax belə zor maşınlar var bir də. Pro da qəşəng maşınlar var. Sonra R-ni çizdim. R-nə nə idi? Baxım görüm. Bajerə budur. Hələ zincirə verət diyəs. Hə. Ayna sizim var. Qəşəng maşındır bu da. Sonra Nissan sizim. Bunu göstərim. Ha hə, Nissan sizimlə budur. Bu da qəşəng maşındır. Ə, sonra gəlim M-in 40 kiloqol maşına. Mənim loqon var deyirəm bunda. M-in 42 qırmızı hərflərlə yazılıb. Ray-in 42 yetib. Şəkli böyütmək olmur. Amma belə də. Ba Discord a Yusif. Gəlim Discord-u işləyin, oradan əlaqə saxlayıb ala bilərsiniz. Sonra proqramını başqına vuranı göstərim. Bu sağ tərəfdə i işarəsi var, ona basın. Basıb baxa bilərsiniz. Proqramını özünüz işlədə bilərsiniz. Proqramlar İngilis dilindədir. Burdan 360 çevirib oxuya bilərsiniz. Ayincə maşını necə yə, e, e, hesab necə açılır? Sonra maşını necə satmaq olur, maşını necə almaq olur. Bunlar yazılıb burada. Maşını satmaqdır göstərdim. Sonra sizə ayarları göstərəm. Ayarları göstərmə vaxtı. Ayarlardan Instagram-a girib oradan proqram haqqında xəta tapsaz, ya proqrama e, nə isə bir tövsiyə vermək istəsaz, burdan Instagram-a girib gözlə Instagram-a girmə göstərəm. Və buradan Instagram-a girib mesaj yaza bilərsiz. Yəni proqram haqqında bicilər, bizim məlumatlarımızı bizi, pro hesabına keçmək istəyirsinizsə, ona da yaza bilərsiniz. Pro hesabına keçmək də pul olacaq sonra. Sonra burada serverləri də göstərdim. İndi çıxım burdan. Bir dəqiqə burada qaldı veb sayt. Vebsayta e, da girim. Vebsaytda burada proqram haqqında məlumatlar görsənir. E, Təzə güncəlləmələr haqqında bicilər, yəni belə şeylər görünür soruşub çıxdım da da. Proqramlandı belə idi. Belə videoların lap çox gəlməsini istəyirsinizsə, videonu bəyənməyə, kanala abunə olmağı, yorumlarda yazmağı unutmayın. Sağ olun.